Bugün Bölgə TV-də Şəhid Anılar, Vətən Tanılar layihəsinin ilk verilişində Vətən müharibəsində Kürdəmirin ilk şəhidi Adəm Əliyevin əziz xatirəsi yad ediləcək. Layihəmizin əsas məqsədi şəhidlərimizi layiqincə tanıtmaq, onların xatirəsini hər zaman uza tutmaqdır. Mən Ağayeva Akifə, Kürdəmirin ilk şəhidi Əliyev Adəmin anasıyam. Xoş gəlmisiniz. Allah köməyiniz olsun. Akifə xanım, şəhidimizin uşaqlıq illəri necə keçib? Necə bir övlad idi? Onu tanıyanlar ən çox hansı xüsusiyyətləri xatırlayır? Adəmin uşaqlığı, belə deyim də, Adəm Ağdamın Üçoğlan kəndində doğulub. Əslində, sonra biz Adəm 2 yaşı olanda köçmüşük Kürdəmir rayonuna. Burada yaşamışıq. Adəmin uşaqlığı, Adəm çox istiqamlı uşaq olub. Evimin ikinci evladı olub. Çox şirin uşaq olub, istəkli uşaq olub. Böyüdükcə də zəhmətkeş uşaq olub. Nə deyim, Adəm haqqında danışanda mən üçün çox çətindir bir ana olaraq. Düzdür, bütün evladlar əzizdir valideyninə. Ancaq Adəm çox fərqli uşaq olub, həqiqətən də çox fərqli uşaq olub. Xarakteri necə idi? Şəxsiyyət, xarakteri. Xarakteri, bayaq dediyim kimi Adəm evimizin balacası olub. Ancaq istəyir qardaşı, istəyir mən, biz onu böyük kimi bilmişik həqiqətən də. Çünki balaca olduğuna baxmayaraq kişi xasiyyəti biraz böyük. Elə bilirdi ki, elə evin böyüyü odur. Mən nə məsləhətim, nə dərdim olurdusa onunla bölüşmüşəm həmişə. Çünki qardaşı Arif məktəbi qutarandan sonra biraz evdən uzaq düşdü, Bakıya getdi işləməyə. O olub mənim yanımda. Hər dərdim, sərimdə onunla olubdu. Demək olar ki, mənlə bərabər evin ağırlığın yükünü o çəkibdi. Çünki mən 2 evladımı tək başına böyütmüşəm. Ona görə də evdə demək olar ki, ata xarakterini daşıyırdı o. Akifə xanım, onun ən çox sevdiyi məşğuliyyət nə idi? Dostlarla münasibəti necə idi? Adəmin məşğuliyyətindən danışanda istər-istəməz mən özümə təbəssüm gəlir. Çünki o qədər çox şeylə məşğul olmaq istəyirdi ki, yəni musiqiçi idi, musiqini sevirdi, idmanı sevirdi. Ürəyində çox şey var idi Adəmin. Mən musiqi ilə əlaqəli bir şey deyim ki, mən ona düzü hobbi kimi baxırdım ki, uşaqda da yəqin ötər, keçər. Körpə vaxtından sevirdi onu. İndi yəqin ki, otağına girəndə də görəcəksiniz. Bilmirəm mən nəyə görəsə onun hər şeyini qoruyub saxlamışam. Biz demək olar ki, rayona köçəndən çox ev dəyişmişik, kirayədə yaşamışıq, çox ev dəyişmişik. Ancaq bilmirəm, niyəsə həm özü, həm də mən onun bütün əşyalarını saxlamışam. İndi baxanda Adəm şəhid olandan sonra fikirləşirəm ki, bunu bəlkə də Allah eləyibdir, bilmirəm. Ancaq hər bir xırda bir şeyin saxlamışam mən onu. Dostlarla münasibəti necə idi? Çox gözəl, çox gözəl. Mən onun sinif yoldaşları indi hər zaman gəlirlər, gedirlər mənim yanıma. Yəni bir şey deyim, Adəm biraz qapalı idi. Nə qədər yaxın olsaq da, dostları barəsində biraz qapalı olubdu. Sinif yoldaşlarını düzü tanıyırdım. Ancaq o məktəb oxuyan ərəfədə bir sinif yoldaşları yox. İndi bütün uşaqların qıraqdan da yoldaşları olur da. Mən onu belə görməmişəm. Biraz qısqanclığı var. Adəmin vətənə sevgisi necə formalaşdı? Adəmin vətənə sevgisi, bir söz deyim də, mən əvvəldən valla deyirəm, mən onu o qədər körpə kimi bilmişəm. Adəm məktəbi qutarana qədər biz ana valla nə bilim, necə deyim ki, mən onu, onun başı mənim sinəmdə olub. Biz ana valla yatmışıq, durmuşuq. Ancaq aprel döyüşləri olanda bir gün evdə oturmuşduq, yenə də deyirəm, mən onun musiqisinə hobbi kimi baxmışam. Yazdığını da bilirdim ki, nələrsə yazır da, yazısı da var. Çünki bizim bir qaldığımız ev var idi, orada otaqlar çox idi.
Otağın biri ona aid idi. Kompüterini qoymuşdu orada, musiqisi ilə də orada məşğul olurdu. Qapıyı bağlayırdı, heç kəs toxunmurdu da ona. Bir gün o mənə dedi ki, mama, mən Əbubəkirə şeir yazmışam. Mən dedim, nə şeir adam? Dedi, şeydir, ilk səni oxuyacam, ancaq üstündə işləyirəm. Mən ona qulaq asanda, o oxudu onu mənə. Düzü təəccüblü gəldi mənə də. Belə baxdım, dedim, sən yazmısan bunu? Dedi ki, hə, mən yazmışam. Ancaq ilk oxuyacağımda sən olaysan da, o rif yazırdı. Yəni, mən onda fikirləşdim ki, bu uşağın qəlbində nədir bu? Düzdür, onun bir şey deyim, indi bəzi uşaqlar var ki, indi də başqa-başqa şeylərlə məşğul olurlar, baxdıqları başqa bir şeylərdir. Ancaq istəyir Arif olsun, istəyir Adəm olsun, nə vaxt baxmısan, onlar tarixi kinolara baxırlar. Ondan sonra, Əbubəkirdən sonra bir şəhid vardı Gəncədən. O onun haqqında o qədər danışırdı. Ərdən dedim ki, Aydın, sən bu şəhidlərə belə meyillənirsən də. Düzdür, evdə Qarabağ zonasında yaşasaq da, mən o müharibəyi görmüşdüm. Aydın doğulmamışdı, mən o müharibəyi də görmüşdüm. Yəni, müharibə ərəfəsində Ağdamda yaşayırdım. Qaçqınçılığı da görmüşdüm, şəhidi də görmüşdüm. Ancaq nə yalan deyim ki, heç vaxt uşaqlarımın yanında danışmamışam. Çünki o ağırlığı gördüyümə görə onları aşılamaq istəməmişəm. Yəqin ki, o insanın qanında olan bir şeydir də. Açıq xanım, biraz bəlkə bir sual duyğusal olacaq. Şəhid olmamışdan əvvəl söhbəti nə ilə bağlı idi? Şəhid olmamışdan əvvəl Adəm deməli 2019-cu ilin yanvar ayında əsgər getdi. 2020-in də iyul ayında qayıtmalı idi o. Bircə dəfə məzuniyyətə gəldi. Onun əsgər getdiyi yer əvvəl Gəncədə olub 3 ay. Sonra Daşkəsənə götürdülər onları yerlərini dəyişəndə. Mənə zəng elədi ki, eşitdim, amma bilirsən hara gəlib düşmüşəm, ötürüş olandan sonra. Dedim, madəm hara düşmüsən? Dedi, Fuadın şəhid olduğu yerə düşmüşəm. Mən indi bir ana olaraq çox ağladım onda ki, nətər oldu sən? Çünki biz belə, nətər deyim, mən o əskərlikdə olanda heç mənə qoymadı onun yanına gedəm. Dedim, başladım danışmağa ki, qoymadım, bir maraqlanam eləyəm. Bax, indi gəldim, belə oldu. Fuad da, yəqin ki, Fuad da tanıyırsınız. Murad Baxşın. Şirəliyev Fuad. Adəmlə dost olubdu. O şəhid gələndən 10 gün sonra Adəm əskər gedibdi. Söhbət belə qaldı. Sonra mən yenə bildim ki, Adəm çox çətin yerdədir. Adəm gedər-gəlməzdə olub. Gedər-gəlməz postunda olub. Ancaq bir dəfə gilə eləmədi mənə. Mən nə vaxt dedim ki, Adəm yanıma gəlim, dedi ki, mama, sənin işin yoxdur burada. Xarakterli insan oldu. Hə. Bir dəfə deyirəm, o şəhid olandan sonra artıq mən onun gündəliyini oxuyanda, uşaqlarla söhbət edəndə onu özümə bağışlaya bilmirəm ki, kaş qulaq asmazdım. Adəm gündəliyini oxuyandan sonra Adəm Fuad haqqında yazıb orada. Ki, Fuad, indi sağ olsaydım, bəlkə bir yerdə xidmət edirdik. Nə bilmək olar, bəlkə mən də şəhid oldum. İndi yanaşıdırlar, yatırlar. Allah rəhmət eləsin hər işi şəhidimizin. Hə, onu demək istəyirdim. O sonra iyun ayında qayıdıb gəlməli idi. Doğuz döyüşləri başladı. Adəm də Polad Həşimovun yaratdığı hərbi hissədə qulluq eləyibdi. Ayın 5-i günü idi. Mən Adəmlə danışanda dedim, amma Polad Həşimov gəlib, generalımız buradadır. Yəni bizim çox gözəl görüşümüz olubdu. Üstündən heç 5 gün keçmədi. Yəni o hadisələr baş verdi. Həmin anda da Adəm də bəzi uşaqlar kimi gedib artıq qollarını çəkmişdilər hərbidə qalmağa. Mən ona nə qədər dedim ki, heç ağlımdan da keçmirdi ki, yəni müharibə olacaq, ancaq istəmirdim həqiqətən. Çünki o əzaçılığı qurtarmışdı. Həm də mənə söz vermişdi ki, xalat geyinəcək. Yəni mən ona dedim ki, hadi diplomumuz, o gedəndən sonra diplomunu aldıqda diplomun səni gözləyir. Oxuduğu kursun da direktoru Adəmi çox istəyirdi. Deyirdi ki, mən özümü burada saxlayacağam, yanımda saxlayacağam da çox, yəni zəhmətkeş uşaqdır, bacarıqlı uşaqdır. Nə biləm.
Akif xanım, Adəmin valideyn olmaq, şəhid ailəsi hissi necə bir, yəni hissdir, bunu necə bir ifadə edə bilərsiniz? Belə deyim də, mən həmişə deyirəm onu, Adəmi şəhidliyinə görə yox. Məni tanıyan hər bir kəs bilir ki, mən Adəmi nə qədər çox istəmişəm. Düzdür, bu bütün valideynlərdə olan hissdir ki, xüsusiyyətdir ki, evladın istəsin. Ancaq mən həqiqətən də onunla fəxr edirdim. O qədər zəhmətkeş idi ki, bir saniyə o dayanmırdı. Bax, məktəbə gedirdi, məktəbdən gəlirdi, qaçırdı, gedirdi. Əvvəl bazarda işləyirdi o. Adif əskəriyə gedəndə 13 yaşından o uşaq işləyibdi. Rayonda o restoran yoxdur ki, adam orada işləməsin. Zəhmətkeş bir uşaq olubdu. Həm də ki, ağıllı idi da. Və işlədiyi yerdə sevilib. Biz də onun haqqında müəyyən məlumatlar gəlir bizə, həqiqətən sevilib. İnanırsınız, mən ona küçə veriləndə, 4 yolda verilib də ona küçə, yəqin ki, olmuşsunuz orada, görmüsünüz. Mən ona qədər heç belə bilirdim, bilirəm ki, Adəmi çox istəyirlər. Hələ onun əskər yoldaşları, döyüş yoldaşları, belə götürəndə 1 il yarım əskəri olub, 2 ayda işləyib də, onu o qədər sevirlər ki, mən o küçəyə biriləndə ki, oranın cəmaatı Adəmin adına o küçə verilib, onlar yığışdılar mənim başıma. İnanın ki, böyük insan, mən fikirləşmirdim ki, Adəm nə yaş olub ki, 40 yaşında, 45 yaşında kimsə gəlib mənə deyək ki, biz Adəm o qədər, o çox tərbiyəli uşaq idi. Onun haqqında o qədər gözəl sözlər eşitmişəm ki, mən. Yəni, o ürəyimdəki fəxirdir, qürurdur, o minə 5 artıb. Mən şükür ki, hər dəfə həm onsuz da mən demişəm ki, nə yaxşı ki, Adəm mənim balam olub. Nə yaxşı ki. Əlbəttə ki, fəxr edirəm balamla. Bu Adəmin gündəliyi idi. Məzuniyyətə gələndə gətirmişdi bunu. Yəni, bilmirdim bu gündəliyi idi daha doğrusu. Bir yeşiyi var idi belə. İçinə yığmışdı bəzi əşyaların. Ağzını bağladı, mənə verdi ki, mən bunu açma ginən. Dedim, mən onsuz da sadı var idi. Dəyən döyürəm. Həqiqətən də əl vurmamışdı. Da ki, Adəm şəhid gələndən sonra karobkanı açdıq. Açandan sonra bu skoşda idi, tamam bağlı idi. Açdıq. Açanda gördük ki, gündəlikdə yazıb da ki, icazəsiz oxuma. Yəni, bu skoşda idi, biz bunu kəsdik, açdıq. Açanda gördüm yazıb ki, icazəsiz oxuma. Bir gün demək olar ki, əl vurmadım. Sonra yavaş-yavaş vərəqlədim. Allah hər ikisini ruhunu şad eləsin, bu adla. Qoşa yatırlar, yanaşı yatırlar. İkisi də ayın 28-i, fərqli illər olaraq. Nə bilim, bəlkə də Adəmə ayan olunmuş ki, o Fuadın yanına gedəcək bir şəhid kimi. Boyunbağı da Adəmə məxsusdur. Bəli, Adəmə məxsusdur. O da sağdadır, qolunda, şəhid olanda qolunda olubdur. İkisində qan oldu. Adəmdən bir dənə gələn odur mənə. Şəhidimizin sadıdır. Şəhid olan zaman şəhidimizin qolunda olubsa. Elə həmin handa da dayanam, nətər dayanıb, səhərdə dayanıb. Çünki nəbz olmayanda o saat işləmir. Bunun haqqında danışım. Adəmin 9 yaşı olanda biz bacımgildə yaşamışıq. Yeznəm ona hər səhər 20 köpük verirdi, xəşlik verirdi. Onu yığa-yığa bankaya yığmışdı. Sonra onu açdı, 1 ildən sonra açdı. Açdı, dedim, amma mən sintetizator almaq istəyirəm. Üstünə mən düzəltdim, bunu getdi aldı. Elza müəllimənin yanına hazırlığa gelirdi. Sonra 4-cü sinifdə oxuyanda musiqi məktəbinə yazıldı. Zərbə gedibdi, bu da onun gündəliyi idi. Rövşən müəllim vardı, Ağayib Rövşən, yəqin ki, tanıyarsınız. Müəllimim olubdu onu. Rövşən müəllim bunu hədiyyə edib Adəmə. Bu zərbə ona hədiyyə edib. Özü. Çox sevirdi, o musiqini o qədər sevirdi ki, onunla yaşayırdı o uşaq. İşi peşəsi bu kompüterin qarşısında oturmaq olub, yazıb. Bütün kompüterdə də yazıları orada gizli. Bir də Agil müəllim haqqında deyim. Agil müəllim Adəmin Quran müəllimi olubdu. Bax, bu da Agil müəllimin Adəmə hərfləri, Quranı öyrətdiyi vaxtında 10 yaşı olub, bax, Adəm bunu öyrənəndə. O 5'ləri var burada. Bunlar hamısı o vaxtdan qalmadı, bax. Bunu biz evdən evə köçmüşük.
Adəm bu cam namazı Orxan namaz qılırdı axı bizim Orxan. Bəli. O vermişdi ona. 10 yaşından bunu saxlayıbdı Adəm. Hara köçmüşüksə əlifbanı da. Hara köçmüşüksə onu hara gedirdisə deyirdim mənim bağçan namazım mama yadından birdən çıxara onu sandıqda saxlayırdı. Bunlar hamısı Adəmindir. O da Adəmindir. Allah rəhmət eləsin şəhidlərimizə. Ən böyük arzusu Kərbəlaya getmək idi Adəmin. Hə, gördüm Adəmlə bir yerdə şəkli var. Göndərdim onu tez gəlinimə ki, qızım bax gör bu Eminin şəklidir. Dedi, hə mama. Təzədən atdım anasına, Məlahət anaya. Bir evin tək oğludur. Ki bəs bizim xəbərimiz yoxdur ki, bizim oğullar dost olubdu. Adəm əskəriyyə olanda Emin Adəmin yanına gedib əskəriyyə, Gəncəyə. Yəni həyatda həqiqətən təsadüflər çox olur. Adəmin də həyatında təsadüflər daha çox olub. Sonra Fuadla burada şəkli var. Bir də Adəm. İki qoşa Adəm. Maraqlandım ki, görüm neçə şəhid Adəmimiz var. Maraqlandım, 3 dənə şəhid Adəmimiz var. Biri Ağdamdandır. Ağdamın Bənövşələr qəsəbəsindən Əmrov Adəm. Biri Heydərov Adəm, Qəbələdəndir. Bir də bizim Adəm. Hər iki ailədə olmuşam mən ziyarətlərində. Heydərov Adəmin təsadüf ona görə deyirəm ki, gedib tanış olandan sonra bilmişəm ki, Adəmdə Daşkəsəndə 191 nömrə hərbi hissədə olubdu. Adəmlə eyni yerdə. Adəmlə elə bir Heydərov Adəm əskərlikdən qayıdıb, bizim Adəm gedib. Eyni çarpayda yatıblar onlar. İndi də ailəsi ilə çox yaxın münasibətdir. Yəni həm onu, həm bizim Adəmi tanıyan hərbiçilər hamısı ikisinin haqqında da o qədər o Adəm, Heydərov Adəm Ağdərədə şəhid olub. Çox yəni belə faciəvi bir şeydir onun ki. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə. Yəni Adəmin həyatında təsadüflər çoxdur. Sonra bir uşaq paylaşırdı o Gəncədən Elbin adında. Onun da ailəsi ilə. O çoxdan şəhid olmuşdu. 2017-də şəhid olub. Yəni əskəriyyəm 2 gün qalınmış qurtarmağına vuruldular o postda. Bir də Akifə xanım, burada mənim sertifikatlar, fəxri fərmanlar, diplomlar nəzərimi çarpdı. Adəmin idmana marağı, idmançı olması. Adəm birinci güləşə gedirdi. Mən qoymadım onu. Yarımsıq qaldı ki, boyun çıxmayacaq. Çünki Adəm əvvəl biraz kök dolu uşağı idi. Ancaq sonra özü o qədər idmanla məşğul oldu. Sonra kickboksa getdi. Üzgülüçü ilə məşğul olub. Rəqsə də gedib Adəm. Rəqslə də məşğul olubdu. Burada Heydər Əliyev adına 100 illiyində orada oradadır. Nə bilim, ona görə deyirəm ki, o qədər çox şeylə məşğul olurdu ki, bir saniyə dayanmırdı da. Bir saniyə dayanmırdı. Nə bilim, uşaqlar orada burada tində bucaqda olanda o nə ilənsə mən o görmədim. Vallahi heç görmədim ki, o getsin tində. Döyüş yoldaşları bu dəqiqə Adəmlə də qrup açıblar artıq Adəm şəhid olandan. Hər gün onlar səhər tezdən onlar mənə salamlayırlar. Axşam da gecən xeyrə qalsın ana deyirlər. Adəm haqqında nə qədər danışsalar da, yəni artıq 6 ildir. Hər dəfə bir şey öyrənirəm, hər dəfə. Bu yaxınlarda bunu uşaq gətirdi mənə ki, bunu Adəm mənə vermişdi. Ana istəyirəm bunu sənə verəm. Həmin ətirlərin heç evdən əski eləmirəm, çünki o ətirləri də o nə qədər ki canımda can sağlığı var, heç vaxt əski eləməyəcəm ki, heç vaxt qoxusu qatmasın. Onu da uşaqlar göndərdilər mənə, o hərbi paltarı ilə Rimenin. Uşaqlar göndəribdi mənə. Gülü çox sevirdi, bilirdi ki, mən də gülü çox sevirəm. Həmişə bir dənə gül də olsa əlində mənə gətirirdi. Mən ona görə heç vaxt onun gülünü əski eləmirəm. Əlimdən gəldiyi qədər də çalışıram ki, ona təbii gül. Nə bilim, gülü yəqin çox sevdiyinə gül tez solan olur, bilmirəm. Bu da Adəmin adlığıdır. Bunu mənə 1 ildən sonra gətirdilər, verdilər uşaqlar. Yəni, hə, qoxusu da üstündədir. Çünki üstündə olub yəqin ki, bilmirəm. Burada oğlan ancaq, bunu bilsən kimdən göndərmişdi mən? Müşkünaz bacı verdi bunu mənə ki, onların kətçiləri olub. O deyib ki, buna Adəm mən
qutarandan sonra yaxalığını çıxardı verib ona ki, yuxarı çıxanda yuxarı göndərirlər də. Orada deyərsən ki, yəni mən Adəm bunu veribdir, sizə yaxşı baxacaqlar. Mən bir şey deyim, Adəm şəhid olandan sonra, Adəmdən sonra gələn əsgər uşaqlar var, müharibədən sonra olan uşaqlar. Yəni heç onlar Adəmi belə görməyiblər də. Çox uşaq gəldi mənlə görüşdü. Başqa-başqa rayonlardan idi. Ki biz Adəm haqqında o qədər gözəl şeylər eşitmişik ki, ana biz istədik sizi görmək istədik. Yəni indi də onlar mənlə əlaqə saxlayırlar. Mən Adəmin o 1 il 6 ayda, 7 ayda qazandığı o hörmətə görə ona ömür boyu təşəkkür edirəm ki, yəni nə yaxşı ki, mənim oğlumdur. Ən azından onun elə tərbiyəli, elə qanacaqlı, mərifətli olmağı mənim adımdır. Ruhu şad olsun, Allah rəhmət Amin eləsin. Allah. Amin Allah. Bizim gənclərə nəsihətim o olardı ki, düzdür, vətən sevgisini öyrətmək lazımdır. O insanın özünün canında, qanında varsa, ona neynəsin də insan olaraq o vətəni sevəcək. Hara gedir, getsin, nə olur olsun o vətəni sevəcək. Ancaq inşallah ki, gənclərimiz ən azından o şəhidlərimizin qana, canı bahasına, qazilərimizin sağlamlığı bahasına alınan torpaqların qədrini bilərlər, vətənlərin qədrini bilərlər. Allah bir də yaşatmasın. Amin. Biz şəhid anaları, mən bilirəm ki, şəhid anaların bir arzusu var ki, Allah bir də yaşatmasın. Dövlətimizə, xalqımıza, o qara buludlar bir də dövlətimizin, xalqımızın üstündə olmasın. Amin. İnşallah ki, bizim oğulların da ruhu inciməz bundan sonra. Mən hər dəfə deyirəm ki, bir qarşılıq zad olanda deyirəm ki, ay Allah, sənə qurban olum. Əlimi Allaha açıram ki, balalarımızın ruhunu incitməklə. Onların ruhu daima şad olsun. Gənclərimiz xoş firavan həyatda yaşasınlar. İnşallah ki, belə də olar. Nə deyim, Allah onların ruhunu şad eləsin, məqamlarını uca eləsin. Allah sizə səbir versin. Sizlərə də can sağlığı versin. Nə yaxşı ki, varsınız. Heç Borcumuz. olmasa sizlər dəyər verdikcə, yəni cavanlar dəyər verdikcə, vətənin o dəyəri itməz heç vaxt. Bizim oğulların dəyəri itməz heç vaxt. Mən inanıram ki, nətər ki, 1-ci Qarabağda şəhidləri unudulmur. Ümumiyyətlə, şəhidlərimiz unudulmur. Bizim oğullar da unudulmayacaq. Vətən də onlar durduqca, onlar da yaşayacaq inşallah ki. Çox sağ olun, minnətdarım. Allah sizə səbir versin. Allah sizə Siz ömür də sağ versin. olun. Allah sizdən razı olsun. Amin. Var olun. Sağ olun. İşlər özdə də uğurlar arzulayıram. İnşallah ki, davamlı olsun, gözəl olsun. Daha gözəl şeylər çəkəsiniz inşallah. Təşəkkür ederim. Çox sağ olun.